Yerli şov biznesin əsas ulduzu, əməkdar artist Röya Ayxanın eksklüzivini yenə də Show News-dan izləyə bilərsiniz. Yerli mediyadan yan gəzən super ulduzu tapmaq çətinliklə də olsa bizə qismət oldu. Röyanın nə az nə çox, düz 5 uşaqla birlikdə gördük. Əməkdar artist nəsil əqrabada nə qədər balaca bala varsa, hamısını toplayıb ətrafına uşaqlarla birlikdə tamaşa izləməyə gedibmiş. Əlbəttə, Röyadan son hadisələr olan Aygün Kazımovanın altın kələbək alması, Röyanın onu təbrik etməsi və Kazımova ilə barışıq xəbərlərinin çıxmasını soruşmaya bilməzdik. Bilirəm, sizə də maraqlıdır. Bütün suallara cavabı Show News-dan izləyin. Kazımovanın adını eşidən Röya nə dedi? Nəyimi lazım deyib, nəyimi lazım deyib. Əməkdar artist danışdıqca əsəbləşirdi. Alı, mən ambulansam, minin gəlin dalımca, minin gəlin dalımca. Röya danışdıqca od püskürdü. Hamısı qaldı daşın altında, hamısı qaldı daşın altında. Röya Aygün Kəzmovaya hansı ismarışı göndərdi? Çinci qızdı da, yola verin getsin, yola verin getsin. İndiyənə kimi niyə vermirdilər? Bunlar alo, dın dın, bayicisidir. Bunlar alo, dın dın, bayicisidir. Bütün bunlar Show News verilişində. Mahnıları ilə sevənlərinin ürəyində taxt quran, estafeti heç kəsə verməyən, şov biznesə qatıldığı gündən birinciliyini qoruyub saxlayan, şov biznesin ən bahalı, ən keyfiyyətli layihə və kliplərini təqdim edən, Türkiyədə tanınan ən məşhur Azərbaycan sənətçisi, gördüyü işlərə Türk ulduzlarının belə həsəd apardığı Azərbaycanın əməkdar artisti Röya Ayxanın eksklüziv xəbərlərini Show News-da izləyə bilərsiniz. Röyanı ilk olaraq adət etmədiyimiz üzrə ətrafında bir neçə balaca uşaqlarla görüntülədik. Ay Röya, bu uşaqlar kimdir? Bəlkə bizi bir tanış edəsən. Bacımın qızıdır, bacımın oğludur. O qəşəng oxuyur, yaxşı oxuyur. Bu, müğənnim oynayan olmaq istəyir. Mən oğlumdur, mən xalamın nəvəsidir. Bu da Səmiradır, mənim nənəm bacı qızı. Quçuk nişanlanmışdı, yadıza gəlib lən qızla. Onun yoldaşıdır. Oğlu Hüseynin toyundan danışanda gözləri gülüb, ürəyi sevinən Röya, görəsən gözünün ağı qarası, bircə oğlunu nə vaxt evləndirmək istəyir? Utandı deyəsən, utandı. Nə vaxt evlənmək istəyirsən? Nə vaxt evlənmək istəyirsən? Abi, biz üzüyü almışsaq, üzük boğmuyorsan balaca olanı. Hə, bu uşaq sevmir, bir dənə o qız sevir də, əmisi oğlu ona məktub yazıb qıza. Yox, əmisi oğlu ona dostluq göndərib, qız onu qəbul edib. Götürüb qoydu qızı bloka, vəsə açmadı. Niyə bolaq atdım sən? Bir o qız qaybul eləməməli, dedim ki, maçodur da uşağına. Uşaq maçodur. Dədəsinə oxşamadı, savrımen olsun. Maçodur da uşağına. Uşaq maçodur. Dədəsinə oxşamadı, savrımen olsun. Röyanın ətrafında daha çox peşəkar stilistləri, vizajistləri, musiqiçiləri, rejissorları görməyə hər birimiz adət etmişik. Onlar müğənninin nazı ilə oynamağı və istəklərini yerinə yetirməyi yaxşı bacarır. Bəs görəsən, az yaşlı uşaqlarla vaxt keçirmək Röyanı yormur ki? Yox, yox. Çox yaxşıdır, çox qəşən keçdi və mən düşünürəm ki, Azərbaycanda birinci səfər belə oldu. Bizdə belə olmuyub, qutik. Bizdə belə olmamışdı, valla. Və çox sevinirəm ki, sizlə özüm gəlmişəm. Qısqanmırsan sən? Yox. Qısqanmırsan? İncitmir olma səni evdə? Yox. Nə deyirsən, eləyir? Biz yazıq, görüşürük ki, biz görüşə bilirik ki, o mənim içimdən ayrıdır. Yaxşıdır bu ardım. Ona görə rahatım. Amma yaxşı, həftə sonları var, belə vaxt ayrısır. Yox, həftə sonu deyəndə ki, 2 gün mənə yatır, həftə sonu. 5-ci gündən 2 gün. Çünki mən gecə yatıram, oh, Zəmir, izmini. Mən gecə yatıram, o da kef eləyir. Bir də gəzirib, belə biz kafa təzə açılsın, geri zad qalmırıq. Mənə bax, sənə YouTube səhifən var, bizi səhq qoyda bir dəfə ora. Kimdir bu, Röya xanım? O mənim xalamın nəvəsidir, onun YouTube səhifəsi var. Mən bax, demək istəyirəm ki, yeri bizə hazırlayırıq aparıcı. Valla, şovmen aparıcı. Şov biznesdə bir sıra uğurlara və bir çox ilklərə imza atan Röyanı görüb, əlbəttə ondan
qalmaqallı altın kələbək mükafatlandırılması barədə soruşmaya bilməzdik. Altın kələbəyi ilk dəfə Azərbaycana gətirən əməkdar artistin nədənsə bu uğuru bir çoxunun yuxusunu qaçırdıb, bir neçəsinin isə gününü qara edib. Röyaya elə bu sualı verdi ki, əməkdar artist bir güllə ilə iki dovşanı birdən vurdu. Başa düşmürlər ki, mən ambulansam, minin gəlin dalımca. Hər zaman böyük, kiçik yeri bilən, ilk addım atmağı bacaran, cəsarətli, qorxmaz, kişi xasiyyətli mərd Röya bu mükafatı alarkən saxtakar, üzünə gülüb arxasıca danışan, telefonda bir söz deyib efirdə özünü şirin satan bir həmkarına Show News vasitəsilə ismarış göndərməyi də unutmadı. Mən yalandan efirdə təbrik edib, sonra telefon açıb prikola tutmuram şeyləri, müsabiqələri. Layiq gördünüz mü Röya xanım? Bəli, bundan sonra kim gələcək bilmirəm. Maraqlıdır, görəsən Röya və Aygündən sonra bu mükafatı alacaq üçüncü şəxs kimdir? Eyni sualla elə əməkdar artistə də müraciət etdik. Bizdən sonra belə moşunlar var. Muğam istəyərdim getsin. Ehtiram istəyərdim getsin. Ehtiram istəyərdim getsin. Röyadan Aygün Kazımova ilə mütəmadi olaraq görüşdüyünü, lakin bu görüşlərin mediadan gizli saxlanılması haqda məlumat da öyrənməyə çalışdıq. Çünki bu yaxınlarda Aygün Kazımovanın ən yaxın adamlarından biri cütlüyün bu yaxınlarda məclislərin birində barışdığı xəbərini yayıb. Bu sualı eşidən Röya hadisənin bu yaxınlarda yox, bir neçə il əvvəl baş verdiyini etiraf etdi və bu barışığın Kazımovanın təsadüfən Röyanın əyləşdiyi otağa girməsindən sonra yaşandığını dilə gətirdi. Böyük bir məclis idi, mənim otağım ayrı idi. Elə səhvən girildi otağa, mən də dəvət elədim, oturduq, elə yedi içdi özüm üçün. Mən heç nə. Mən bir sinəcə adamam, mən rahat yaşayanam, götürmə vaxtı heç bilmirsəsində, iki il bundan qabaq olubdur. Bu söhbət kimi bundan qabaq olur? Və mən nə olursa olsun həmişə ona salam vermişəm və o da mənim salamı alıb. Düzdür, arada bir almır, o da cici qızdır da, yola verin geçsin. Cici qızdır da, yola verin geçsin. Sizi sevirəm, çox sağ olun.